Ən gənc Mahe, Nur üzlü şəhidimiz. İndi fədailin fotoları onun üçün hazırlanan xatirə güşəsində yer alır. Sevgilim seyrə çıxaq, burada gəlir baharım. Gül açır qəlbimizin ən şirin arzularım. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dadağım tar kaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum yar. Qarabağ can Qarabağ ana yurdum. Qobustan rayonunun Bədəlli kənd sakini şəhid Fədail Nadirov. O, hər kəsin xatirəsində vətənə bağlı olan bir gənc kimi qalıb. Onun hərb sahəsinə olan marağı hələ uşaq yaşlarında yaranmışdı. Fədail torpaqlarımızı mənfur düşməndən azad edəcəyinə söz vermişdi. Azərbaycanın bütövlüyorunda çox əziyyətlər çəkdi, şəhid oldu. Onu da istəyirdi. Vətənimiz sağ olsun, millətimiz sağ olsun, dövlətimiz sağ olsun. Deyirdim ki, torpaqlarımızı azad edəcəyik. Qaçqınlarımız yerinə qayıdacaq. Həmişə bu mövzu danışırdı. Fədailin anası Rəşidə xanım deyir ki, oğlu şəhid olmaqdan heç zaman qorxmayıb. Əksinə, həmişə anasına mən şəhid olacam, başını dik tut, ağlama deyib. Biz onun telefonlarını açıb baxırıq, o yazır mən şəhid olacam. Mən arxamcağına ağlama, heç vaxt qara bağlama. Mən vətən yolunda gedirəm. Bu mənim öz arzumdur. Mən istəyirəm ki, şan şöhrətlə köçüm dünyadan. Şəhid olum, şəhid adını daşıyım. Həmişə bana başı uzatırdı. Yaralı olduğu halda əsgər yoldaşlarını meydandan çıxaran qəhrəmanımız döyüşə davam edir. Düşmənin çox sayda hərbçisini məhv edir və Füzuli istiqamətində gedən gərgin döyüşlər zamanı qəhrəmancasına şəhid olur. Qəhrəmanımızın şəhidlik zirvəsinə ucaldığı gün anasının yuxusuna da girib. Yuxuda gördüm ki, Fədaili vurublar. Fədaili çiyin tərəfdən vurublar, Fədailin qanı axır. Görürəm, qanı axan hissədən də bayrağa bükülür. Deyirəm, amma məcun ağlama. Ağlasan səndən küsəcəm. Gəlməyəcəm bir daha bəyə. Mən sər-sər durdum, yuxumu danışdım. Yoldaşım dedi, elə şey heç vaxt ola bilməz. Cəbhədə döyüşərkən ürək sözlərini qardaşı ilə bölüşürdü. Qazandığı uğurları yalnız ona deyirdi. Qolunda kiçik bir yarası oldu. Onu mənə də demir ki, zətmişdim mən. Mən düşmənin gülləsini əlimlə dəf edərəm. Düşmən kimdir ki, mən ondan qorxum deyir son videosunda. Cəbhəyə yola düşməzdən bir gün öncə onu gizli lenta alan xalasının suallarını belə cavablandırır iqidimiz. Mən vurdular burdan. Vursunlar da vətən sağ olsun. Niyə? Sağ olsun. Ölən oğlanlar mənə artıqdır. Sözü də həmişə o idi ki, bu oğlan şəhid olacaq. Sinəsinə çox möhkəm vururdu. Bu oğlan şəhid olacaq deyirdi. Həyat dolu bir insan idi Fadil. Valideynlərindən son bir istəyi var idi şəhidimizin. Ölümündən sonra qardaşının oğluna onun adının verilməsini istəyirdi. Şəhid Fədail Nadirovun sonuncu istəyi var idi. O, ailəsindən qardaşının evladına öz adının qoyulmasını istəyirdi və bu arzu da həyata keçirildi. Bugün onun qardaşının evladı Şəhid Fədailin adını daşıyır. Allah məhz bu balanı saxlasın deyirik, ailəsinə səbir diləyirik. Artıq Şəhid Fədail təkcə ailəsinin deyil, bütün Azərbaycanın evladıdır. Onun iyidliyindən hələ çox danışılacaq.